Şükür Dihanlı. Bugün bura yığışmamızın səbəbi 8-in oyabı Zəfər günü ilə əlaqədərdir. Bildiyimiz kimi 44 günlük vətən müharibəsi Azərbaycan xalqının möhtəşəm qələbəsi ilə başa çatdı. Və 28 illik həsrətdən sonra 8-in oyabrda Azərbaycan xalqı üçün xüsusi əhəmiyyəti olan Şuşa şəhəri, Qarabağın tacı olan Şuşa şəhəri işğaldan azad olundu. Və Şuşa şəhərinin işğaldan azad olunması ilə müharibənin gedişatında həll edici rol oynadı. Və Ermənistan ordusu məğlubiyyətini etiraf elədi. Bildiyimiz kimi 30 ilə yaxındır ki, işğal altında qalan torpaqlar, ermənilər tərəfindən işğal olunmuş torpaqlarımız, şəhər və kəndlərimiz 44 günün müddətində qəhrəman ordumuzun və Ali Baş Komandanımızın başçılığı altında azad olundu və bu xoşbəxtliyi doğrudan da bu qüruru, bu xoşbəxtliyi bizə yaşadan başda Ali Baş Komandanımız, uzaq görən siyasətçi Ali Baş Komandanımız olmaqla rəşadətli, müzəffər ordumuz bizə yaşatdı. Və bütün dünya Azərbaycanın bu qələbəsindən, onun liderindən və müzəffər ordusundan danışdı. Düzdür, müharibə qanlı qadalı olur. Məlum olduğu kimi müharibədə savaş da var, şəhidlik də var, şəhidlərimiz də oldu. Allahdan onlara rəhmət diləyirik. Şəhidlik vətənpərvərliyin zirvəsidir. Şəhidlər heç vaxt ölmür, həmişə yaşayır. Onlar tarixə düşdülər. Əsrlər keçsə də, illər ötsə də şəhidlərimizin adı, o qəhrəman olanların adı tarixdə yaşayacaqdır və gələcək nəsillər bu tarixi oxuduqca, vərəqlədikcə onlarla qürur duyacaqlar, fəxr eləyəcəklər. Necə ki, bugün biz onlarla fəxr eləyirik, qürur duyuruq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ordumuzun, qazilərimizin canını sağ eləsin, ordumuzun canını sağ eləsin və bu tədbirdə bugün məktəbli uşaqlar, fəal oxucularımız da iştirak edirlər. Onlar da qələbə ruhlu yazılmış şiirlərlə gəlmişlər. İndi mən sözü onlara verəcəm. Qış günündə üzdə çiçək açdıran, gecəmizə gün ışığı saçdıran, yağıları el obadan qaçdıran, bu zəfərin mübarəkdir ey vətən. Hədd deyənlər hədd yolundan azdılar, tarix boyu sənə quyu qazdılar, oğulların şanlı tarix yazdılar, bu zəfərin mübarəkdir ey vətən. Şamızda dağlar başı dumanlı, daha bir də kimsə olmaz gümanlı, qazin rəşadətli, şəhidin şanlı, bu zəfərin mübarəkdir ey vətən. Alğalandı Qarabağda, bugün zəfər bayrağımız, heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız, düşmənlərdən təmizləndi dədə-baba torpağımız, canlarını fəda edən şəhidlərin ruhu şaddır, xəbər olsun mübarizə Qarabağ artıq azaddır. Gözünü yummadın soyuq səngərdə, gecələr bizim də yuxumuz azdır, sən ey Fatih oğul, sən ey Sərkərdə, şəninə min dastan yazsam da azdır. Başın uca olsun, ay gözüm canım, Vüsala yetişdi könül sevdası, sayəndə güləcək Azərbaycanım, gəldi Qarabağın o xoş sədası. Torpağı daşı, türk övladı vətəndaşı, ömrü günü can sirdaşı, biri alov, biri ocaq, Azərbaycandır Qarabağ. Tanıyarlar boyumuzdan, irsimizdən, soyumuzdan, su içər öz quyumuzdan, biri gövdə, biri budaq, Azərbaycandır Qarabağ. Bu möhtəşəm qələbədən saatlarla danışmaq olar, bu sevincli gündən. Vaxt azlığına görə mən bununla da tədbirimizi yekunlaşdırıram və Azərbaycan xalqının bu möhtəşəm qələbə münasibəti ilə başda Ali Baş Komandanımız, müzəffər ordumuz olmaqla bütün xalqımızı səmimi qəlbdən təbrik edirik, can sağlığı arzulayırıq. Bu qədər.